və əsəbləşməsinə səbəb olur. İclası bu sözlərlə tərk edir. Rapaport nə qanır? Qatır Məmməd kimdir? Deyir və filmdən imtina edir. Əslində, uğursuzluqlar silsiləsinin bir zəncirvari hissəsi idi bu. Məmməd, sən ağıllı adamsan. Deyirəm, görəsən biz öləndən sonra heç bizi yada salan olacaq? Gərək olsun. Olacaq. Mütləq olmalıdır. 132 və 134 nömrəli məktəblər bir-biri ilə daim rəqabət aparırdılar. Bu rəqabətdə təkcə təhsildə fərqlənmək deyildi. Ümumiyyətlə, həyatın hər bir sahəsində bu məktəblilər arasında rəqabət var idi. Və 134 nömrəli məktəbin şagirdlərindən biri Tofiq Hüseynov adında gənc oğlan isti yay günlərində hədsiz dərəcədə küləkli bir havada xəzri əsərkən, dənizdə iri ləpələr bulunarkən batmaqda olan üç qızı dənizdən xilas edir və özü əfsuslar olsun ki, dənizdə bataraq həlak olur. Onun bu hərəkəti nəticəsində təhsil aldığı məktəbə Tofiq Hüseynovun adını verirlər. Belə bir film var, Var Olun Qızlar. 1974-cü ildə kinorejissor Eldar Quliyev bu filmi lentə aldı. Amma bu filmin çox qəribə bir taleyi var. 1960-cı ildə Hüseyn Seyidzadə senarist Alla Axundova ilə bərabər bu filmə bir senari hazırlayırlar, birgə hazırlayırlar. Filmin çəkilişlərinə hazırlıq gedən dövrlərdə bir nəfər jurnalist etikasını nəzərə alaraq onun adını çəkməyəcəyim. Senarinin ona məxsus olduğunu və 1959-cu ildə onun hansısa dərgidə bu haqda senari yazdığını və əhvalatı yazdığını iddia etməyə başladı. Məhkəmənin nəticəsinə əsasən senari müəllifi kimi Alla Axundovanın adı təsdiq olunur. Amma Hüseyn Seyidzadənin adı çıxarılır və beləcə o filmi çəkməkdən də vaz keçir. Daha doğrusu, onu buna vadar edirlər. Koroğlu, Türk xalqlarının qəhrəmanlıq dastanları arasında bu eposun özünə məxsus mövqeyi var. Təsadüfi deyil ki, həm Türkmənistanda, həm Azərbaycanda, həm Türkiyədə müxtəlif mahallarda və vilayətlərdə Koroğlu haqqında müxtəlif versiyada olan dastanlar mövcuddur. Amma onların bir ortaq qəhrəmanı var, bu Koroğludur. Qəribədir, bizim hal-hazırda oxuduğumuz Koroğlu dastanı redaktə olunmuş 4-cü versiyadır. Müharibə illərində deyilənə görə məşhur Azərbaycan incəsənət və ədəbiyyat xadimi Məmmədhüseyn Təhmasibin redaktəsindən sonra biz onu belə görmüşük. Kinematografiyada da Koroğlu dastanına müxtəlif ölkələrdə müraciət edilib. 1960-cı ildə Azərbaycanın bu qəhrəmanlıq dastanı əsasında Azərbaycan Film Kinostudiyasında bədii film lentə alındı və Olmasın bu olsun filminin hədsiz dərəcədə böyük uğurundan və ümumxalq məhəbbətindən, hörmətindən sonra təbii ki, bu film Hüseyn Seyidzadəyə tapşırılmalı idi. Amma yenidən bir uğursuzluq, yenidən bir qədər narazılıq bu filmin çəkilişləri zamanında özünü bir uzə verməyə başladı. İş ondadır ki, Koroğlu bir qəhrəmanlıq əsəri olmalı idi. Amma bu film Koroğlunu daha çox milli qəhrəmandan daha çox aşıq kimi təqdim edir. Obrazlar uğurlu alınsa da, aktyor ansamblı kifayət qədər möhtəşəm alınsa da, film Hüseyn Seyidzadənin ürəyincə deyildi. Çünki qılıncını sıyırıb düşmən üzərinə yollanan Koroğlu nə üçünsə saza əl atır və mahnı ifa etməyə başlayır. Bu, onun dünya baxışları ilə üst-üstə düşmürdü və əli heç bir yerə çatmayan Hüseyn Seyidzadə daxilən əzab çəkirdi. O Koroğlunu belə görmək istəmirdi, amma məcbur idi. Rejim həmin dövrün tələbləri
Koroğlu'nu belə çəkməyi tövsiyə edir və hətta bir sıra hallarda məhv edərdi. Ay vuran köy vuran qatillərim yalçın qayalardan fərmanlar kimi yürüyən sıvıyan düşmər üstünə kurdüsə yeriyən aslan kimi aslanlar kimi. Kariyerası boyu 5 film çəkmiş Hüseyin Seyidzadə bəlkə filmdə, kinoda, Azərbaycan kinosunda İstəmirəm uğursuz sözünü söyləyim, amma bəxti gətirməyən böyük sənətkarlarımızdandır. Bu boyda potensialın qarşısında onun bir sıra hallarda özünün vicdanının əzabına başa gələn filmlər onun sevmədiyi və bizim bir qədər digər hisslərlə münasibət bəslədiyimiz filmlərdir. Koroğlu sözsüz ki, zamanəsinin yaxşı filmlərindən hesab oluna bilərdi, amma film həqiqətən bir o qədər də uğurlu ekran əsəri deyildi. Diqqət yetirin, bu filmin Rus versiyası çəkilmişdi əvvəlcə və daha sonra onu Azərbaycan dilinə tərcümə etmişdilər. Daha sonraki dövrlərdə bu film yenə də dublyaj edildi. Biz hal-hazırda son dublyaj versiyasında bu filmə baxırıq. Amma heç bu əsəri dublyajı da uğurlu adlandırmaq mümkün deyil. Yaxşı. Amma qalanı tək mən tikməmişəm. O mənim mülküm deyil. O bütün Çənlibelilərə mənsubdur. Onlarda da soruşmaq lazımdır. Usta Süleyman, nə deyirsən? Onlara cavabı düzəltdiyim qılıncılar döyüş meydanında verəcək. Bəs sən dələsən. Qoyxanlar bilsin ki, bu döyüşdə tokatlı dələ Həsən Koroğlu ilə çiğin-çiğinə vuruşacaq. Bildin? Kahet kəndisinin oğlu da onunladır. Kosa, sən də sözünü de. Səni göndərənlərə de ki, nahaq özlərinə əziyyət verirlər. Onlar bizim Çənlibel qalasını heç vaxt ala bilməzlər. Xalq qalanı onları məhv eləmək üçün tikib. Bu da sənə cavab. Dərviş Parisi patladır. Mirzə Fətəli Axundzadənin bu böyük əsərini o işləməli idi. Amma əfsuslar olsun. Artıq Hüseyin Seyidzadənin uğursuzluqları haqqında danışmaq, bəxtinin bu dərəcədə qara gətirəcəyi haqqında fikirlərlə bölüşmək məni də bir aparıcı kimi hədsiz dərəcədə üzür. Ancaq mən əminəm ki, savadlı adamlar nə qədər çox olsalar, ədalətsizlik də bir o qədər az olar. Bəlkə tədricən tamamilə yox olub gedər. Yox olub gedər. Ötəri bir külək hər şeyi düzəldər. Yox, əziz Aleksey Vasilyeviç, bizə tufan lazımdır. Tufan? Tufan. Heyf. Neçin? Çünki mən istəməzdim ki, dostum cənab Kipiyani təzədən Sibirə getsin. Hüseyin Seyidzadə Natəvan haqqında film çəkməyi düşünürdü. Və bu düşüncələrlə bölüşmüşdü və kino xadimləri onun bu istəyindən xəbərdar idilər. Filmi çəkəcək ərəfədə müzakirələri gedən zaman xanım jurnalistlərdən biri iclasda müzakirələr zamanı onun üzünə qayıdır. Siz uğursuz bir rejissorsuz və kariyeranız boyu cəmi 5-cə film çəkmisiniz. Sizin çəkdiyiniz Natəvan nə olacaq ki? Təxminən bu qəbildən olan bir söhbətə artıq onun ürəyi dözmədi. Bu iclasda hədsiz dərəcədə əsəbləşən Hüseyin müəllim ürək ağrıları ilə həkimə müraciət etməli oldu və onu qospitalizə etdilər. Bir neçə gün xəstəxanada qaldı, müalicə aldı və sonra onu evə buraxdılar. Əfsuslar. Amma bax beləcə bir şəraitdə ürək ağrısından əziyyət çəkən Hüseyin Seyidzadə 1979-cu ildə dünyasını dəyişdi. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin Azərbaycan teatrına olan münasibəti hamımıza yaxşı məlumdur. Və musiqili komediya teatrında qaynanan tamaşasını seyr etdikdən sonra demişdi ki, bu tamaşanı hökmən filmə də keçirmək lazımdır. Və onun bu sözlərini bir göstəriş kimi qəbul edən insanlar filmin çəkilişi üçün qərar qəbul etdilər. Bu filmi Hüseyin Seyidzadəyə tapşırdılar. Hüseyin Seyidzadə
1978-ci ildə Qaynana filminin çəkilişlərinə başladı və təbii ki, baş rola Nəsibə xanım Zeynalova dəvət olunmuşdu. Bu bir əzmə. Bu ikidir, üç olara. İkidir, yox, ikidir. Bu üçdür. Üçdür. Bu dörddür. Bu beşdir, bu da altıdır. Yox, beşdir. Altı da altıdır. Və su əlindəki nədir? Şəxsi, buna baxayım, yapışıb əlmə. Mən onu qopardaram. Düz 9 ildən sonra növbəti film almış və yenə də öz sevimli işi ilə məşğul olacaq Hüseyn Seyidzadənin düşüncələrini, duyğularını, keçirdiyi hissləri bir təsəvvür edin. Amma yenə də onun bu filmlə bağlı əndişələri var idi. Çünki bu filmə çəkiləcək aktyorlarla bağlı ona müxtəlif zənglər olurdu. Müxtəlif göstərişlər verilirdi. Hüseyn Seyidzadə belə şeyləri sevmirdi. O öz bildiyini etməyə alışmışdı. Film Hüseyn Seyidzadənin yaradıcılığında sonuncu filmdir, əfsuslar olsun. Bu dərəcədə istedadlı, bu dərəcədə möhtəşəm, aktyoru daxili aləmini filmdə açıb göstərən ikinci rejissorumuz çox azdır. Amma əfsuslar olsun ki, onun istedadı cəmi 5-cə filmə bəs elədi. Onu buna vadar etdilər və mən düşünürəm ki, o bu dünyadan nakam getdi. Bizim bir azərbaycanlı olaraq hər birimizdən incik vəziyyətlə dünyasını dəyişdi. Hardasın? Hardasın ay meşət kazım? Gəl gör sənin cənnətimi necə halı var. Sirdaş. Çox tanınmış bir alicənab bir nəsildə dünyaya göz açıb. Onların ailələrinə qara seyidlər deyə söyləyərdilər. Bu insanlar adətən çox keşməkeşli həyat sürürlər. Elə Hüseynin də bəxtinə belə keşməkeşli həyat düşmüşdü. Atası tacir idi, tanınmış şəxsiyyətlərdən biri idi. Anası çox mötəbər bir xanım idi, Rüqiyyə xanım. İki bacısı ali təhsilli insanlar idi. Bacılardan biri mühəndis, digəri isə Azərbaycanın ilk həkim ortopedlərindən idi. Hüseyn özü isə Azərbaycanın adlı-sanlı kino rejissorlarından biri olmuşdu. Böyük biliyə malik olan bu insanın qəlbi ədsiz dərəcədə vətən eşqi ilə duyulurdu. Onun filmlərindən bu açıq aydın hiss olunur. Baxmayaraq ki, bu uğursuzluq və bu bəxti gətirməmək bütün həyatı boyu onu təqib edəcəkdir. Kimi bu düzlər daşıqya, Mehribanı bozat şəhərim, çox uzaq deyil mənim səfərim. Onun dünyasını dəyişməsi xəbərini anasına xəbər vermədilər. Rüqiyyə xanıma demək istəmirdilər ki, o vəfat eləyib, ehtiyat edirdilər. Amma Hüseyn Seyidzadənin vəfatından cəmi 2-cə ay sonra anası Rüqiyyə xanım da vəfat elədi və onun qəbri də buradadır. Allah onların hamısına rəhmət eləsin. Hüseyn Seyidzadə Azərbaycan kinosuna bəxti gətirməyən rejissor kimi daxil olub. Baxmayaraq ki, onun monumental əsərləri var. Bu filmlər hər zaman ona böyük hörmət və ehtiram qazandıracaq. Biz bugün Hüseyn Seyidzadənin qəbri önündə ona olan hörmətimizi təkcə bu verilişlə bildirməkdən savayı, bu verilişə hazırlaşarkən onun haqqında danışdıqlarımız, keçirdiyimiz həyəcanları da az da olsa sizə çatdırmaq istərdim Sirdaş komandası olaraq. Operatorumuz, rejissorumuz və mən hər birimiz onun haqqında düşündük, danışdıq, həyəcan keçirdik və budur. Bu da onun son mənzili. Heç olmasa burada rahat yaşasın, əgər bunu etmək mümkün olarsa. Allah ona rəhmət eləsin. Hüseyn Seyidzadə Azərbaycan kino sevərlərinin xatirəsindən heç zaman silinməyəcək. Yerə sər dağlar, dağdan dumanım, anamın gözləri yoldadır bircə gümanım, bircə mənə qalmış gümanım, gidim görməz iz anamı, ağamı dağlar bulur, kəs aranı qoy, arabanı kəndə çatsın, ağamda yenə dönə, güldə silə dönə.